Salyan Regional Təhsil İdarəsi tərəfindən Zəfər günü ilə bağlı tədbir keçirilib. Tədbirdə idarə müdürü Sənan Mənsimli, Salyan rayon icra hakimiyyətinin başçısı Sevindik Ətəmov, millət vəkili Jalə Əhmədova, milli qəhrəman Mübariz İbrahimovun atası Ağa Kərim İbrahimov, Yeni Azərbaycan Partiyasının rayon təşkilatının sədrləri, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rayon şöbələrinin rəhbərləri, rayon təhsil sektoru müdürü, direktorlar və vətən müharibəsinin iştirakçıları iştirak ediblər. Tədbirdə öncə Ulu Öndər Heydər Əliyevin abidəsi önünə gül çiçək dəstələri qoyularaq xatirəsi yad edilib. Daha sonra Salyan şəhər 2 nömrəli tam orta məktəbdə Zəfər günü ilə bağlı məktəblərin rəsm və əl işlərindən ibarət sərgiyə baxış keçirilib. Tədbir Azərbaycan Respublikasının dövlət himni ilə başlayıb, torpaqlarımızın bütövlüyü uğrunda gedən müharibədə canlarını qurban vermiş şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Şirvan Salyan Regional Təhsil İdarəsinin müdiri Sənan Mənsimli çıxış edərək bildirib ki, 2020-ci ildə ötən il sentyabrın 27-sindən başlayan işğal altındakı ərazilərimizin azad edilməsi nəticəsində vətən müharibəsi tariximizin ən parlaq səhifəsinə çevrilib. Qalib Azərbaycan xalqı Prezident Müzəffər Ali Başkomandan Cənab İlham Əliyevin ətrafında sıx birləşərək bütün dünyaya öz gücünü, mənliyini, mübarizliyini sübut etdirdi. Daha sonra söz Salyan rayon icra hakimiyyətinin başçısı Sevindik Ətəmova verilib. O da çıxışında Qalib Azərbaycan xalqı Prezident Müzəffər Ali Başkomandan Cənab İlham Əliyevin ətrafında sıx birləşərək bütün dünyaya öz gücünü, mətinliyini, mübarizliyini nümayiş etdirdiyini bildirdi. Sonra çıxış üçün söz milli qəhrəman Nazim Babayevin anası Laçın Babayevaya verildi. Tədbirin bədii hissəsində şagirdlərin ifa etdikləri vətənpərvər şeir və mahnılar, rəqslər tədbir iştirakçılarında yüksək əhval-ruhiyyə yaradıb. Bugün Şirvan Salyan Regional Təhsil İdarəsi olaraq Zəfər gününü qeyd edirik. Qeyd etmək istəyirəm ki, 44 günlük vətən müharibəsində hər bir Azərbaycan Respublikasının vətəndaşı kimi təhsil işçiləri də kənarda qalmamış, təhsil işçiləri də dəmir yumruğasına birləşərək qələmi qoyub silah salmışlar. Araya topladı. Çox gözəl, çox şərəfli bir gündür və çox gözəl də tədbir təşkil olunub və bu tədbirdə iştirak etməkdən mən də çox böyük gurur duyuram və bir neçə gündən sonra Zəfər bayramımızı inşallah bütün xalqımızı, bütün cəmaatımızı, hər birimizi bu Zəfər günü münasibəti ilə təbrik edirəm. Cəmilə Nəsirqızı, Səmin Şahlaroğlu, Dünya TV.